Salam dostlar, Elmafa YouTube kanalımıza xoş gəlmişsiniz. Mən Vəfa Riyaziyyat müəlliməsiyəm. Gənclər Dəstəyi İctimai Birliyinin təşəbbüsü və dəstəyi ilə hazırlamış olduğumuz Öyrənməyi Öyrənək adlı layihəsinin bir parçası olaraq biz 9-cu sinif buraxılış imtahanlarına hazırlaşan şagirdlərimiz üçün belə bir köməkli videolar çəkirik və biz artıq 6-cı sinif ikinci mərhələyə hazırlaşırıq. 6-cı sinif kurukulumuzda riyaziyyat testinin riyaziyyat ifadə təni bərabərsizlik bölməsindəyik və A variantının ilk sualını həll edək. Baxaq suala. Mən biraz yaxınlaşdırım. 63 metr uzunluğunda olan ipi iki hissəyə ayırdılar. Birincinin 0,4 hissəsi, ikincinin 0,3 hissəsinə bərabər olarsa, hər hissənin uzunluğunu tapın, deyir bizə. Deməli, 63 metr uzunluğunda parçanı iki hissəyə ayırıblar. Tutaq ki, birinci hissə x olsun və ikinci hissə y olsun. Bu hissələrin cəmi necə olacaq? Bərabərdir 63. Və deyir ki, birincinin 0,4 hissəsi, yəni 0,4 x, bərabərdir ikincinin 0,3 y, yəni 0,3 hissəsi. Bərabərdir. Əgər bu 0,4-ü biz 10,4 x bərabərdir 10,3 y yazsaq və onları buradan silə bilərik. O zaman olacaq 4 x bərabərdir 3 y. Və x-ı tapıb bu tənlikdə əvəz etsək, yerinə qoysaq. X-ın qiyməti necə olur? 4,3 y. Bunu x-ın yerinə burada yerinə qoyuram. 4,3 y, üstə gələr y, bərabərdir 63. Ortaq məxrəc etsəm, 4 ortaq məxrəc götürüb y-ı bura yazıb, 63-ü bura yazsam, 4 ortaq məxrəc götürəcəm 3 və burada 1 olduğu üçün olacaq üstə gələr 4. Olacaq 4,7 y, bərabərdir 63 və y də bərabərdir. 4,7 burada vurma olduğu üçün o tərəfdə bölmə olacaq. 63 bölünsün 4,7, o da bərabərdir. 63 vurulsun, çevrilir tərsinə 7-də 4, ixtisar edirəm 63-nə 7-ni, 7-ni 7-yə böldükdə 1, 63-ü 7-yə böldükdə 9 və 9 vurulsun 7, o da bərabərdir, 36 olacaq. Deməli, bir hissənin uzunluğu 36-ya bərabərdir. İkinci hissəni tapmaq üçün isə x üstə gələ y-in qiyməti 36 bərabərdir 63 və x də bərabərdir 63 çıxılsın 36 bərabərdir 63-dən 36 çıxanda qalacaq 20. 27. Deməli, bir hissənin uzunluğu, bir hissənin uzunluğu 36 və bir hissənin uzunluğu 27-yə bərabərdir. Doğru cavabımız D variantı, 27 metr və 36 metr. Sonraki sualımız tənlikdir. Baxaq bu sualımıza. Tənliyimiz nə şəkildə də həll edin, deyir bizə. Ona görə də göstərməyə ehtiyac duymuram. Mənfi 10 çıxılsın 2, üstə gələ 23,5 bərabərdir. Mənfi 40,4. Deməli, nə edirik? Bu mənfi olduğu üçün, bu mənfi mötərizəyə təsir edə bilər. Mötərizəni asdıqda olacaq mənfi 10, üstə gələ x, mənfi, mənfi olacaq müsbət. Üstə gələ 23,5 bərabərdir, mənfi 40,4. Nə görürük? Mənfi 10 ilə 23,5-i yazıram x. Biri mənfidir, biri müsbət. Mənfi ilə müsbət toplandığı, yəni mənfi ədəd, üstə gələ müsbət ədəd əgər bizə deyərsə, o zaman 23,5-dən 10-u çıxırıq və qalacaq 13,5. 13,5 qalır və işarəsini təyin etsə, hansı böyükdür? 23,5 böyükdür yoxsa 10? 23,5 işarəsi necədir? Müsbət deməli olacaq. Üstə gələ 13,5 və bərabərdir 40,4. İndi isə x-ın qiymətini tapaq. Mənfi 40,4 yazaq. 13,5 burada necədir? Toplama. O tərəfə keçsikdə nə olacaq? Əlbəttə ki, çıxma. Hər ikisi nədir? Mənfi. Hər ikisi mənfi olduğu təqdirdə. Siz bura mənfi yazırsınız, sonra topluyursunuz. 4 ilə 5-i topladıqda 9, 0 ilə 3-ü topladıqda 3, 1 ilə 4-ü topladıqda 5. Deməli, cavab mənfi 53,9. Doğru cavabımız B variantı. Sonraki sualımıza baxaq. Hasilində əmsalı tapım, deyir bizə. Bizə bu şəkildə hasil verib. Mənfi 1,5 vurulsun mənfi m, vurulsun mənfi 1,2 bərabər də bu şəkildə bir şeylər. Aha. Bu, 3 dənə mənfi görürsünüz. Elə qarşıdan bir dənə mənfi yazıram. Sonra 1,5-də 3-ü, düzgün olmayan kəsi kimi 5-də 8 m, 5-də 8 vurulsun m, vurulsun və 1,2-də 1-i də 2-də 3 m şəkildə yazıram. Mənfini yenə qoyuram, ixtisar eləyirəm. 2-ni 2-yə böldükdə 1, 8-i 2-yə böldükdə 4 olacaq mənfi. 5-də 4 vurulsun 3, 12 m, n. Və bunu da düzgün olmayan kəsirə çevirsək, mənfi 2,5-də 2 m, n. Deməli,
bizdən əmsal soruşduğu üçün mənfi 2,5-də 2 doğru cavabımız olur A variantı. Sonrakı sualımız necədir? Baxaq bu suala da. 7-də 2 x çıxılsın. Bu şəkildə misalı verir. Mən ancaq x-ları bir-birinin yanınca yazacağım. Aha, bu şəkildə. 7-də 2 x çıxıram. 14-də 5 x. Və çıxılsın. 9-da 4 y. Yəni, bunu da bir yerdə yazıram. Elə bilin ki, burada toplama var. Ona baxmayın. 14-də 5, mənfi 9-da 4 y. Üstə gilək. 3-də 2 y. Aha, baxa. 7 ilə 14-də ortaq məxrəc. X-ı qoyuram. Üstə gəlinsin, burada 9 ilə 3 ortaq məxrəc, 9-da y. Deməli, 14-ü 7-yə böldüyü də 2, 2-ni 2-yə vurduqda 4 çıxılsın. 14-ü 5-ə, bu da 14-ü 14-ə böldüyü də 1, 5-i də 1-ə vurduqda 5. Sonra bu tərəfdə, ortaq məxrəc necədir? 9, 9-u 9-a böldüyü də 1, 9-u 3-ə böldüyü də 3. 4-ü 1-ə vurduqda 4, üstə gəlinsin, 2-ni 3-ə vurduqda 6. Yəni, burada mənfi var idi, bunu unutmayın. Mənfi 4, üstə gəlir 6. Deməli, burada necə olacaq? Mənfi 14. Mənfi 14-də 1 2, 4-dən 5 çıxdıqda mənfi 1 qaldığı üçün bu şəkildə yazıram. Üstə gəlinsin, 9-da 6-dan da 4 çıxdığı üçün 2. Mənfi 14-də 1 2, üstə gəlinsin, 9-da 2 y. Doğru cavabımız olacaq, C variantı. Baxaq, sonraki sualımıza burada bizim bir dənə tənasibimiz var. Baxaq, görə necədir. Yazıb ki, 6 tam 2-də 1 bölünsün, 2 bərabərdir. 6 tam 6-da 5 bölünsün, 4 tam 10-da 1. Deməli, bunu necə yazıram? Düzgün nömrəni kəsər çevirirəm öncə. 6-nı 2-yə vurduqda 12 üstünə 1 gəldikdə 13 bölünsün, 2 bərabərdir. 6-da 6-nı 36, 6-nı 6-ya vurduqda 36, 5-ə böldükdə edəcək 41. 5 gəldikdə üstünə və bölünsün. Bunu da onda 41 olaraq yazıram. Baxaq, necə baxaq? Bunu 2-də 13. Əslində, tənasib formasındakı orta xətləri kənar xətlərə vurmalıyam, vururam. 6-da 41, 2 bərabərdir. Vurulsun. 10-da 41, vurulsun. 2-də 13. Bu şəkildə. Və buradan x-i tapıram. 10 vurulsun 2, 41 vurulsun 13. Bölünsün 41-də 6 olacaq. Aha, bölünsün 41-də 6 olur. Ancaq mən bunu vurulsun 6-da 41 kimi yazıram. Bölünsün 6-da 41 olacaq, üzr istəyirəm. Amma vurma olduğu üçün bunu 41-də 6 yazıram. 6. Başlayıram ixtisar etməyə. 41 ilə 41 7, 6 ilə 2, 2-ni 2-yə böldükdə 1, 6-nı 2-yə böldükdə 3, düşəcək 10-da 39. O da edəcək 3 tam 10-da 9. Doğru cavabımız olur B variantı. Və bizim vaxtımız az olduğu üçün bu 2 dənə sualı, yerdə qalan 2 dənə sualı bir sonraki videoda izah edəcəm, çalışacağım daha sürətli şəkildə yaxşı sizə izah edim. Sağ olun dostlar, bir sonraki bölməmizdə inşallah videomuzda görüşərik. Sonraki bölməmiz koordinatlar funksiya bölməsidir. Sağ olun.